Axşamınız xeyir olsun. STV Xəbərin saat 19 buraxılışını təqdim edirik. Beləliklə, bugün nələrdən danışacağıq? Diqqət ekrana. Koronavirus kimi yeni pandemiyalar mümkündür. Ölkələr buna hazır olmalıdır. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Bürosunun direktoru Hans Kluge xəbərdarlıq edib. O, əsas məsələnin yeni pandemiyanın yaranma yeri və vaxtının deyil, dövlətlərin buna hazır olmasında gördüyünü bildirib. İnanıram ki, biz indi koronavirus pandemiyasından əvvəlki dövrdən fərqli olaraq bu məsələlərə daha yaxşı hazırlaşmışıq deyə üstün Avropa Regional Direktoru izah edib. Kluge bütün ölkələri sanitar-epidemioloji sahədə nəzarəti gücləndirməyə çağırıb. Peyvəndlərin, həmçinin müalicə təcrübəsinin mübadiləsi və paylaşılması çox vacibdir deyə o sözlərini yekunlaşdırıb. Bəs ümumiyyətlə, yenidən tüğyan edən COVID-19 pandemiyası ilə necə mübarizə aparmaq, virustan necə qorunmaq lazımdır? Diqqət ekrana. 2019-cu ildən bu yana demək olar ki, dünyanın mübarizə apardığı COVID-19 virusu son vaxtlar yenidən tüğyan edir. Virusun yaratdığı qrip infeksiyaları kimi asqırma və öskürmə nəticəsində hava damcıları vasitəsilə tənəffüs sisteminə keçə bilir. Bundan əlavə yolğumuş səthlər ağız və gözlərə təmasda ötürülmə vasitəsilə ola bilər. Öskürək və qızdırma kimi ümumi qrip şikayətləri virus keçdikdən sonra 5-11 gün ərzində ortaya çıxır. Xəstəliyin diaqnozu tənəffüs yolları seleksiyalarından götürülən nümunələrlə qoyulur. Üst tənəffüs yollarından bu şəkildə aşağı tənəffüs yollarının tutulması əlavə edildikdə xəstənin vəziyyəti pisləşə bilər. Mütəxəssislər bildirir ki, virusdan qorunma üçün istifadə olunan maskalar daha çox xüsusi filtrlərə malikdir və qoruyucu eynəklərlə birlikdə istifadə edilməlidir. Gigiyena qaydalarına riayət etmək, əllərin təmizliyinə diqqət yetirmək, göz, ağız və burunla təmasdan qaçmaq çox vacibdir. Ən düzgün belə deyək, qoruma bu profilaktikadır ki, xəstə ilə kontakta olmamaq. Ən azından əgər xəstə ilə kontakta olubsa, mütləq məsafə saxlanmalıdır. 1-2 metr məsafə olmalıdır. Xəstə ilə kontaktdan sonra, gələndən sonra əl üz yuyulmalıdır. Maskadan istifadə olunmalıdır. Mütləq şəkildə. Çünki həm qarşı tərəf maskada olanda, həm xəstənin özü maskada olanda təbii ki, yoluxma ehtimalı azalır. Virusun daşıyıcısı olan və xəstəliyə şübhəli olan insanlarda virus diaqnozu üçün nümunələr götürülməlidir. Diaqnoz qoyulmuş insanlar karantinə alınmalı və ümumi dəstəkləyici müalicələr tətbiq edilməlidir. Xəstəlikdən qorunmaq üçün peyvəndlərdən istifadə olunmalıdır. Bolca maye qəbul olmalıdır və vitaminli qidalara üstünlük verməlidir. Məsələn, sitrus meyvələri çox yeməlidir, bal təbiidir, onu çox istifadə eləməlidir. Yəni, düzgün qidalama, təmiz havada olma, bol suyu qəbul eləmə, bunlar immuniteti gücləndirir. Yəni, bunlardan istifadə olmaq lazımdır. Qeyd edək ki, virus cansız səthlərdə yaşayır. Başqa sözlə, səthdə tüpürcək damlası, qan hüceyrəsi, tənəffüs ifrazı və s. kimi canlı hüceyrə yoxdursa, virusa qulluq, istilik və ətraf mühitin dezinfeksiya edici maddələrinin təmizlənməsi səbəbindən canlılığını itirir. Lakin təəssüf ki, biz onun cansız səthdə də daha uzun müddət qaldığını bilirik. Başqa sözlə desək, şübhəli halların, mümkün hadisələrin və ya insanların sıx olduğu yerlərin, yəni iclas otaqlarının və evlərimizdə bir çox insanın istifadə etdiyi ərazilərin tez-tez dezinfeksiya edici maddələrlə təmizlənməsi məsləhət görülür. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Hansı şəxslər restoranda işləyə bilməzlər? Bax, bu suala cavabı indi verəcəyik. Bakıda bir sıra restoranlarda qida obyektlərində aparılan yoxlamalar nəticəsində temperaturun monitoringi və qeydiyyatının eləcə də müvafiq təmizlik işlərinin düzgün aparılmadığı işçi heyətin ilkin və dövri tibbi müayinələrdən keçmədiyi məlum olub. Maraqlıdır ki, görəsən, hansı xəstəlikləri olanlar restoranlarda işləyə bilməzlər? Məsələ ilə bağlı. Qida üzrə baş mütəxəssis Ağaz Salamov bildirib ki, ictimai iaşı müəssisələrində işə qəbul olunarkən həmin şəxsin mütləq şəkildə sağlamlıq haqqında arayışı olmalıdır. Mütəxəssisin sözlərinə görə bəzən sağlamlıq haqqında şəhadətnaməsi olan insanda da hər hansı bir virus və ya digər xəstəliklər aşkarlanır. Bunun əsas səbəbi bəzi hallarda vətəndaşın heç bir yoxlanışdan keçmədən qeyri-şəffaf şəkildə sağlamlıq haqqında şəhadətnamə almasıdır. Ona görə də restoran və ya hotellərdə işə qəbul zamanı həmin şəxs bütün analizləri verib həkim tərəfindən müayinə olunmalıdır. İctimai yaşı müəssisələrində əsas problemlərdən biri də soyuducudur. Soyuducuların düzgün temperaturda olmaması ət məhsullarının mikrobioloji çirklənməyə məruz qalmasına səbəb olur. Bunun üçün müxtəlif restoranlarda monitorinqlərin aparılması isə zəruridir. Ağa Salamov fikirlərinə davam edərək həmçinin qeyd edib ki, təmizlik işləri də mühüm məsələlərdən biridir. Ümumiyyətlə, təmizlik işləri keçirən
təlimlərdən asılıdır. Hazırda heç bir ictimai yaşı müəssisəsində təmizliklə bağlı təlimlər keçirilmir və buna maraq olan sahibkar da yoxdur. Restoranlarda çalışan təmizlik işçilərinin nə gigiyenadan, nə də təmizlikdən xəbərləri var. Ona görə də restoranlarda antisanitar vəziyyət baş alıb gedir, qida zəhərlənmələri baş verir deyə Salamov bildirib. Məsələn, əlavə eləmək istəyirəm, ümumiyyətlə, əgər 40 manat verib biz bugün sağlamlıq kağızı alırıqsa, niyə də sağlamlıq qeydiyyatından keçək deyə düşünənlərin sayı çoxdur, təəssüflər olsun. Ona görə də əslində restoranların və ümumiyyətlə ictimai iaşı obyektlərinin əgər marağındadırsa, onlar özəl xəstəxanalara və yaxud da dövlət xəstəxanalarına göndərib bütün analizlərin, bütün qeydiyyatın kağızlarını istəməlidirlər. Və davam edək, azyaşlıların doğru qidalanmaması onlarda həzm problemlərinə səbəb olur. Həzm sistemi orqanların təməli elə ağız boşluğundan başlayır. Daimi olaraq uşaq orqanizminə daxil olan qida allergenləri burada toplanaraq nəticədə kəskin reaksiya olan allergiyaya səbəb olur. Uşaq həyatının ilk aylarında qida allergenlərinin qəbul edilməsi çoxsaylı güclü qusmalara və eyni zamanda ishala səbəb ola bilər. Daha ətraflı materialda. Uşağın sağlamlığının bünövrəsi ana bətindən başladığı üçün məsuliyyət valideyn olaraq elə ananın öhdəliyində daha çox qalır. Uşağın valideynlərdən aldığı genlər uşağın həyat keyfiyyətində və ömrünü müəyyən etsə də doğulduğu andan məruz qaldığı ətraf mühit faktorları və səhvləri də xəstəliklərə səbəb ola bilir. Həzm problemləri uşaqlarda ən çox rast gəlinən xəstəliklərdəndir. Bəzən bu problemlərin arasında genlər yatsa da, bəzən səhv davranışlar ola bilər. Nəzərinizə çatdıraq ki, uşaqlarda ən çox rast gəlinən problemlər infeksiyalar, ihsal və allergik xəstəliklərdir. Bizi xəstəliklərdən qoruyan immun sistemimizin uşaqlıq dövründən daha zəif olduğu bir həqiqətdir. Buna görə də uşaqlıq dövründə baş verən bəzi xəstəliklər əslində immunitet sistemini gücləndirməyə kömək edir. Ancaq bu xəstəliklər çox vaxt qeyri-sağlam və balanssız qidalanma və işlənmiş qidaların istehlakı kimi yanlış davranışlardan qaynaqlana bilər. Uşaqlıq dövründə yaşanan həzm problemləri düzgün qidalanma və ya kifayət qədər ana südü qəbul etməmək səbəbilə meydana gələ bilər. Ana südü həzm sisteminin sağlamlığı üçün çox vacibdir. Mütəxəssislər bildirir ki, ana südü içməyən uşaqlarda ihsal xəstəliyinə tutulma halları ana südü içən uşaqlardan 25 dəfə çoxdur. Uşaqlarda əlavə qidalanmada olan uşaqlarda xüsusən qida rasionunu seçərkən ana orada seçicilik etməlidir ki, daha çox xüsusən qəbizi olan uşaqdırsa bunda lifli qidaların üstünlük təşkil etməsi, uşağın qida rasionunda meyvə və tərəvəzlərin, pektin, inulin tərkibli qidaların daha çox olması, kaliumla zəngin qidaların daha çox olmasını ana qida rasionuna bunların daxil etməlidir və qidadan karbohidratların, qlikemik indeksi yüksək olan qlutenli qidaların, müxtəlif emulqatorlar, dad vericilər, aromatizatorlu qidaların qida rasionuna çıxarılması məsləhətdir. Diqqət ediləsi məqamlardan biri də oturaq həyat tərzidir. Hərəkətin olması yalnız böyüklərdə həzm probleminə səbəb olmur. Eyni ilə uşaqlarda da həzm problemi yarada bilir. Allergik mənşəli qidaların qida rasionunda olmamalıdır. Dediyimiz kimi, qlutenli qidalar uşaqlarda daha çox allergiyaya yaradan bir səbəblər olur. Bağırsaqların keçirgənliyi pozula bilər bundan. Eləcə də qəbizliyə səbəb olan dediyimiz kimi, quru qidaların, quru xörəklərin, ayaqüstü qidaların, fast-foodların uşağın qida rasionunda olmalı deyil ki, onların həzm prosesi də normal geçsin. Qeyd edək ki, uşaqlarda həzm probleminin bir çox səbəbi ola bilər. Buna görə də uşaqlara sağlam və balanslı qidalanma vərdişi öyrədilməlidir. Uşaqlar bağırsaqlarda zərərli bakteriyaların sayının artıra və faydalı bakteriyaları azalda bilən işlənmiş qidalardan uzaq tutulmalıdır. Uşaqlar yaşlarına uyğun olaraq idmanla məşğul olmalı və daha aktiv həyat sürməlidirlər. Bol su istehlakı və probiotiklər uşaqlarda və böyüklərdə həzm sisteminə və immun sisteminin dəstəkləyicisi təsiri göstərir. Tədqiqatlar göstərir ki, probiotiklər infeksiya nəticəsində yaranan ishalın aradan qaldırılmasına kömək edə bilər. Bu səbəbdən həkim tövsiyəsi ilə uşaqların qida rasionunun probiotik qida və probiotik əlavə daxil edilməlidir. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər. Dəfələrlə qəhvənin xeyirləri və zərərləri barəsində danışmışıq. Bu dəfə isə qəhvədən yenə danışacağıq, amma təbii ki, müsbət tərəflərindən. Belə ki, gün ərzində 2-3 fincan təzə qəhvə içmək sən demə prostat xərçəngi riskini dəfələrlə azaldır. Bu barədə BMJ dərgisində elmli məqalə dərc edilib. Nəticələr göstərib ki,
Hər bir fincan qəhvə riski 1% azaldır. Alimlər qəhvədə olan kimyəvi birləşmələrin prostat şiş hüceyrələrinin qarşısını aldığını bildiriblər. Digər tədqiqatda gündə 2 dəfə qəhvə içməyin yoğun bağırsaq xərçəngi riskini də 26% azaldıb. Burada bir haşiyə çıxacağım, onda belə çıxır ki, türklər daha çox qəhvə istifadə, istehlak etdiklərinə görə gərək bu xəstəliklərin demək olar ki, heç birinə türklərdə rast gəlinməsin. Eləcə də artıq xərçəng olmuş xəstələr də əgər qəhvə içərlərsə, residiv və ölümün faizini azaldır. Bu effekt həm kafeinli, həm kafeinsiz qəhvələrdə müşahidə edilib. Odur ki, əgər yüksək təzyiqdən əziyyət çəkmirsinizsə, gündə 1-2 fincan yaxşı dəmlənmiş qəhvə içmək sizi xərçəng riskindən qorumuş olar. Qəhvənin daha bir faydası isə üzə çıxıb, bu Nanchan Universitetinin alimləri tərəfindən qəhvə içməyin miqren riskini azaltdığını müəyyənləşdiriblər. Araşdırmanın nəticələri başqa bir jurnalda dərc olunub, insanın qəhvə içməyə meylini artıran mutasiyalar, eləcə də müxtəlif nevroloji xəstəliklər arasında əlaqə araşdırılıb və nəticədə məlum olub ki, qəhvə istehlakı ilə əhəmiyyətli dərəcədə əlaqə 40 mutasiya müəyyənləşdirilib. Məlum olub ki, belə mutasiyaların olması miqren riskini əhəmiyyətli dərəcədə azaldır, lakin bu, digər nevroloji xəstəliklərlə əlaqədar risklərə təsir etmir. Söhbət Parkinson, Alzheimer, dağınıq skleroz və digər nevroloji xəstəliklərdən gedir. Qəhvə menstruasiya zamanı ağrıları artırır. Səhər bir stəkan aromatik qəhvə canlılıq və sevinc bəxş edir. Lakin menstrual dövrdə bu içki qadınların rifahına mənfi təsir göstərə bilər, deyə ginekoloq Tatiana Kolyadeva deyib, tədqiqatlar göstərir ki, kafein hormonal balansı poza və perimenstrual sindromun simptomlarını pisləşdirə bilər. Həkim menstruasiya dövründə fiziki və psixoloji xəstəliklərdən əziyyət çəkən qadınlara bu dövrdə kofedən uzaq durmağı tövsiyə edib. O izah edib ki, kafein stresli vəziyyətlərdə orqanizmin ifraz etdiyi kortizol hormonunun səviyyəsinin artmasına səbəb olur. Bu, qanda glukoza və sonradan insulin səviyyəsinin artmasına gətirib çıxarır ki, nəticədə şəkər səviyyəsində dalğalanmalara səbəb olur. Bu cür dalğalanmalar əhval dəyişikliyi, yuxusuzluq və digər ağrıları gücləndirə bilər. Tatiana həkimin sözlərinə görə qadınlar ovulyasiyadan sonra və menstruasiyadan əvvəl progesteron hormonunun səviyyəsinin artması səbəbindən qan şəkərinin səviyyəsinin dəyişməsinə daha həssas olurlar. Bu dövrdə kafein daha güclü təsir göstərərək bu reaksiyalara səbəb ola bilər. PMC zamanı qəhvə əvəzinə limon, balzamı, moruq, yaşıl yulaf kimi bitki mənşəli içkilərə üstünlük verməlisiniz. Qəhvədən tamamilə imtina eləyə bilmirsinizsə, o zaman arzu olunmaz nəticələrə səbəb ola biləcək kortizol səviyyəsinin kəskin artmasının qarşısını almaq üçün yeməkdən sonra içməlisiniz, deyə həkim bildirir. Oktyabr ayı tibdə çəhrə ayı oktyabr adlanır. Səbəbi isə süd vəzi xərçənginə diqqət çəkməkdir. Qeyd edək ki, son zamanlar süd vəzi xərçəngi qadınlarla yanaşı kişilərdə də rastlanır. Elə bu səbəbdən də süd vəzi xərçənginə diqqət çəkmək məqsədilə bir sıra konferanslar və kongreslər keçirilir. Ölkəmizdə də bugün bu barədə konferans keçirilib. Daha ətraflı Şahin Qasımov məlumat verəcək. Azərbaycanda keçən il qadınlar arasında 2000-dən çox süd vəzi xərçəngi aşkar edilib. Bunun da daha çoxu erkən süd vəzi xərçəngi diaqnozu qoyulanlar olub. Bunu 2-ci Beynəlxalq Süd Vəzi Xərçəngi Kongresində jurnalistlərə açıqlamasında Azərbaycan Tibb Universitetinin Onkoloji Klinikasının baş həkimi Nigar Mehdiyeva deyib. Onun sözlərinə görə son 5-10 ildə süd vəzi xərçəngi gəncləşib. İldən ilə süd vəzi xərçəngi diaqnozu qoyulan qadınların sayı artır. Bu, bir tərəfdən müəyyən dərəcədə inkişafımızı, yəni dünya diaqnostika, dünya təbabətinin inkişafını göstərir. Digər tərəfdən isə xəstəliyin real olaraq artmasının bir təzəhürüdür. Və təsdiq edilmiş diaqnozlar arasında, yəni süd vəzi xərçəngi xəstələrə arasında təəssüf ki, cavan qadınlarımız ildən ilə çoxluq təşkil etməyə başlayır. Bizim qadınlarımızın cəmiyyətin bütün sahələrində aktiv iştirak etmələri ilə əlaqə
təcrübəli olaraq onlar arasında əlbəttə ki, real olaraq süd vəzi xərçəngi ilə xəstələnmə halları da artır. Bizim hətta regionlarımızda da, rayonlarımızda da süd vəzi xərçəngi haqqında kifayət qədər marifləndirici proqramlar işlənilir, hazırlanır. Döş xərçəngi diaqnozu qoyulan hər 6 qadından birinin yaşı 40-dan azdır. Tədbirdə bugün hələ də süd vəzi xərçəngini protokola uyğun müalicə etdirməyən xəstələrin olduğu diqqətə çatdırılıb. Həm dünya əhalisinin artması ilə əlaqədar, həm də xəstələrin daha erkən mərhələdə aşkar olduğuna görə, daha müasir texnikaların kəşf olunduğuna görə bu xəstələri vaxtında aşkar eləmək olur. Buna baxmayaraq yenə də bəzən gec mərhələdə olan xəstələr müraciət edir ki, bu xəstə və bu zaman bizim kömək eləməyimiz biraz çətin olur. Bu konqresin məqsədi ondan ibarətdir ki, bizim süd vəzi xərçəngi ilə məşğul olan mütəxəssislər, digər həkimlər hər biri belə bir konqresə gəlməklə dünyada olan təcrübəni görsünlər, öz təcrübələrini onlara bölüşsünlər, yenilikləri bərabər öyrənək, paylaşaq və öz qadınlarımıza kömək eləyə bilək. Tədbirdə o da qeyd olunub ki, ölkə üzrə 40% onkoloq ştatı boşdur. Bu da xərçəng növlərinin erkən aşkarlanmasının gecikdirməsinə səbəb olur. Bildirilib ki, bölgələrdə onkoloji xidmət mərkəzlərinin bir neçəsi ləğv olunub. Şöbə kimi fəaliyyət göstərir. Bu səbəbdən region sayına görə belə mərkəzlərin mütləq şəkildə yaradılması vurğulanıb. Bundan əlavə, ötən il Azərbaycanda xərçəng xəstəliyindən ölənlərin ümumi sayı 8305 nəfər olub ki, onlardan 1121-nin süd vəzi xərçəngindən dünyasını dəyişdiyi bildirilir. Bununla yanaşı, ötən il süd vəzi xərçənginə görə Səhiyyə Nazirliyinin tabeliyindəki xəstəxanalarda 1528, təbibin tabeliyindəki olan tibb müəssisələrində 64, özəl xəstəxana və tibbi turizmlə əlaqəli 108, ümumilikdə özəl müəssisələrdə isə 862 əməliyyat icra olunub. Hazırda isə ölkədə ümumilikdə 31 mamoqraf fəaliyyət göstərir. Bu da olduqca azdır. MRT aparatlarının sayında da azlıq özünü göstərir. Qeyd edək ki, tədbirdə yerli və xarici mütəxəssislər iştirak ediblər. Şahmun Qasımova, Zaur Əliyev, SV Xəbər. Azərbaycanda ümumi abortların sayı 31747 olub. Bu, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin 2022-ci il üzrə məlumatında öz əksini tapıb. Qeyd edilib ki, ailələrdə hökm sürən cinsi ayrı seçkiliklə müşahidə olunan digər problemlərdən biri də uşaqların doğularkən cins seçiminə məruz qalmasıdır. 2022-ci il üzrə doğumu qeydə alınmış 122846 nəfərdən 64940-ı oğlan, 57906-ı isə qızdır. Cinslər arasındakı fərq 7034 nəfərdir. Cins nisbəti hər 100 qıza 112 oğlan təşkil edir. 2022-ci il ərzində ümumi abortların sayı 31747-dir. 2021-ci ildə bu rəqəm 46877 olub. Dövlət Komitəsinin məlumatında o da bildirilir ki, təəssüflər olsun ki, abortların əksəriyyəti erkən nigaha daxil olmuş və ya ailəsi tərəfindən məcbur evləndirilmiş gənclərdə müşahidə olunur. Belə ki, Azərbaycanda 2022-ci ildə 18 yaşı tamam olmadan dünyaya uşaq gətirən anaların sayı 2011 nəfər olub. Bu barədə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin ötən il üzrə statistik məlumatında bildirilib. O da qeyd olunub ki, göstəricilər 2021-ci ilə müqayisədə 361 nəfər artıqdır. Əgər yüksək göstəricilər 280 nəfər olmaqla Qazax, Tovuz iqtisadi rayonlarında 245, həmçinin 240 nəfər uşaq sayı ilə Mərkəz Aran və Qarabağ iqtisadi rayonlarında qeydə alınıb. Psixoloqlar bildirir ki, ölkəmizin bəzi bölgələr də var ki, bunlarda qızlar erkən nigaha valideynlər tərəfindən, xüsusilə də analar tərəfindən sözün əsl mənasında məcbur edilir. Düşünürlər ki, əgər 16-17 yaşında övladları ailə qurmasa, daha sonra heç vaxt ailə qura bilməyəcəklər. Yəni, valideynlər yalnız mənim qızım ailə qurub və övlad sahibidir deyə fikirləşir, gerisini boş verirlər, düşünmürlər. Erkən nigaha girən bir qadının sağlam övlad dünyaya gətirmə ehtimalı 20-24 yaşında bir anadan daha aşağı səviyyədədir. Eləcə də erkən nigaha girən şəxslərin psixoloji problemləri sonradan ortaya çıxa bilir. Bəzən xəyanətlər, qarşı durmalar məhz erkən nigaha girən insanlar arasında formalaşır. Gəlin, bunu da unutmayaq. Bax belə, səbəbin nə olmasından asılı olmayaraq canınızdan törüyən bir cana qıymayın. Elə bu da əslində
valideynlərin övlada verəcəyi ən böyük sərvətdir. Qızlara ən böyük verəcəyiniz cehiziniz elə onun təhsilidir və vaxtında özünün seçdiyi hörmətlə yanaşaraq seçdiyi adamın ailə qurmasıdır. Belə, sabah yenə eyni saatda, eyni məkanda görüşmə ümidilə deyirəm. Özünüzə və yaxınlarınıza yaxşı baxın.